İstanbul, Türkiye'den bir hediyemiz var. Ülkeleriniz kanı fırkat iyi gün. Cemile Hamdam Mehribanlı adından, Cengiz Roşan Bekli adından bir hediyemiz var. Ben koşulmaya ruhsat edin kan, ben giyin. Şərtdə işlədilən həm ölkələrimizə rəhmət, sağ aman yürgəylər. Şündət İstanbullardan Zərəm Fanərkən haq nəsib etsin. Sağ ol, sağ ol. Zərəm, şündə xizmət etdirmə. Rəhmət, sağ ol. Həmə səbək, əvəsə qalma.